Ucarda rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin satışında şübhəli bilinən iki rayon sakini saxlanılıb. Araşdırmalarla onların Səfər Əliyev və Mirqədir Qasımov olduqları müəyyən edilib. Əliyevin üzərindən 6 gramdan artıq heroin və marixuana, yaşadığı evdən 900 grama yaxın marixuana, müxtəlif çəkilərdə heroin və metamfetamin, Qasımovun avtomobilindən və evindən isə 520 gramdan artıq marixuana və 2 grama yaxın metamfetamin aşkarlanaraq maddi sübut kimi götürülüb. Digər əməliyyat nəticəsində isə müxtəlif vaxtlarda rayon ərazisində yerləşən aptek və mağazalardan oğurluq etməkdə şübhəli bilinən Göyçay rayon sakini Nurlan İsmayılov saxlanılıb. Onun gecə saatlarında obyektlərə qanunsuz daxil olduğu və zərər çəkmişlərə maddi ziyan vurduğu, cinayət yolu ilə əldə etdiyi pulları isə xərclədiyi məlum olub. Faktlarla bağlı cinayət işi açılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Hər üç şəxs bundan əvvəl də cinayət məcəlləsinin müxtəlif maddələri ilə məhkumluq həyatı yaşayıb.